Əziz dostlar, dəyərli Azərbaycan xalqı. Bu gün mən sizə Avropanın ən qaddar diktatorlarından biri, 23 xalqına zülm verən, görmədik göstərən, hər türlü pisliklər yaşayan Rumuniyada diktatoru Nikola Çay Çayukevski və Arvada Yuliya Çayşevskidən danışacağam. Dostlar, deməli eynən bax Sizə indi bəzi sadalacaq alacaqlarım, belə deyim də, çatdıracaqlarım məlumatlar var ki, onlar, yəni bizim bu İlham Əliyev və Mehrəban Əliyeva cütlüyü ilə ta eynidir. Deməli 23 xalqına zülm verən bu Çaykhevski ailəsi ölkədə vəziyyəti elə bir yerə gətirmiş ki, yəni özləri lüks həyat yaşayan, xalqa isə acından öldürən Həmin bu ailə düşünün ki, bunlar ə, dəyəri 3 milyard dollar dəyərində olan lüks bir evdə yaşayırlardı, lüks bir həyatda yaşayırlardı. Çaykevskinin arvadı Yelena Çaykevski hər həftə saçını düzəltdirmək üçün düşünün Parisə uçarmış. İtinə yeməyi Avropadan xüsusi təyyarə ilə gətizdirəmiş, həmin bu qaddar ailə ölkədə vəziyyət elə bir yerə gəlib çatmış ki, yəni Eynin bax eynən necə deyim eynən İlham Əliyev rejimi hal-hazırda büdcəni təliyib yap rejimi İlham Əliyev ailəsi təliyir büdcəni. Bir də ətrafına dağıdır, yəni yap rejiminə. Eynən Çarkevskidə elə idi. Ölkə büdcəsini təliyirdi. Bir də ətrafına dağıdırdı həmin büdcəni. Xalq isə acından ölürdü. Ölkədə belə deyim də ancaq yaşayan normal yaşayan yüksək təbəqə olan məmurlar zaddlar idi. Bax belə bir zülm yaşadırdı. Sözsüz ki bu ə belədir. Buna qarşı olaraq xalq etiraz elədi. Hətta ona də deyim ki, dostlar, bizim bizim ölkədən fərqli olaraq bu ölkədə belədir. Mədəniyyət işçiləri, aktyorlar, incə sənət xadimləri o zaman Çarkevskiyə qarşı birləşmişdilər. Ona qarşı etiraz elədilər. Halbuki bizdə isə tam əksinədir. Bizdə fəxrə adanmaq üçün, xalq artistlə, əməkdar artistlə almaq üçün adını hətta ziyalı qoymuş insanlar var ki, İlham Əliyevin götünə girməklə məşğuldur. Nəd, nədir? İlham Əliyev bunlara səxrat verəcək. Təqəid verəcək, nə bilmənə verəcək. Amma o zaman Rumuniyanın belə deyim də ən zəsənə xadimləri hamısı diktatora qarşı idi. Sonra nələr oldu, dostlar? Deməli, xalq ayağa qalxdı, ixtişaşlar başladı. Deməli, hardasə 1 milyondan çox insan Rumuniyanın paytaxtı Buxarest meydanında topluşdu. Bu səfər nəyidir? Çaykevski ordunu hərəkətə gətirdi. Hətta belə deyim də minlərdən çox insanın qan qanını qətl, belə deyim də qanına qəltan elədi. Hətta 100-dən çox Gənci belə deyim də Suriya düzüb qüllələtdi. Ona qarşı çıxan indi, indi necə ki İlham Əliyevə qarşı çıxan insanlar var, hə? məsələn, Axacəbə özləridir, digər müxalif insanlardır, hamısı şərliyi batırır sizə içəri. Bax, eyni eyni ssenari davam eləyir. Çaykevski it stendə yüzü gənc olmaqla mindən çox insanı gülələtdirdi. Amma mən həmişə demişəm və yenə deyirəm, xalqın nifrətinin qarşısına heç bir şey ala bilməz. İlham Əliyev nə qədər indi bu dəqiqə xalqə zülm verir ha. Eyni həmin ağibət İlham Əliyev və ailəsini bax Çarkevskini indi mən sonda deyəcəm hansı necə öldü, öldürdürlərini. Deməli dostlar, xalq ayağa qalxdı, hər kəs Paytaxt Buxarest meydanına toplandı ordunu hərəkətə gətirdi. Hətta görün vəziyyət elə bir yerə çatır ki, indi İlham Əliyev məsəl polislərə tökür, xalqə zülm verir. O vaxtda ordunu töküb ordunun çotuna belə deyim də bu şeyin qarşısını almanı çalışırdı Çarkovskiy. 1989-cu ildə artıq ordu da bezmişdi. Ordu da və bunun belə deyim də ordunun onun arxasında dayanmayacağını görən Çarkovskiy vertolyotuna sifariş eləyib, vertolyotla qaçmaq istəyibdi. Və qaçmaq istəyərkən Ə Çaykovskiy saxlanılır və məhkəmə önünə gətirilir. Dostlar, cəmi məhkəmən 1 saat çəkir. 1 saatdan sonra məhkəmə Çaykovskiy və arvadının ölümünə güllənərək edam olunmasına qərar verir. Və xalqın gözü önündə Çaykovskiy və ailəsi, arvadı, hansı ki illərdir 23 il xalqına zülm verən Çaykovskiy və arvadı xalqın gözü önündə gülləvan gülləvaran edilərək öldürülmüşdür və bu həmin o edamanı Rumenya televiziyası vasitəsilə canlı yayımlamışdı. Mən inanıram, bax həmin Çarkevski zülmünü xalqımıza yaşadan Əliyev rejimi, Əliyev ailəsi çox tezliklə xalqın elə xalqın gözü önündə, xalqın gözü önündə bax belə Çarkevski kimi gülləbara ilə irəliyi edam olunacaq. Özü də mən bunu demişəm. İlham Əliyev və ailəsi quldur rejim donuz gülləsi ilə edam olunacaq. Bax bundan qorx, qorxsun İlham Əliyev. İlham Əliyev, bəs də xalqa zülm verdin. Bax sənə həmin aqibət gözləyir. Mehriban Əliyev, eləcə də sənə bax bu aqibət gözləyir. Sizə hətta bax bu sizin əlinizdən bezmiş bu xalq sizə heç gülə yola ölünüzün belə üstünə işgəncə verəcə bax bu xalq. Sizin bu belə deyim ki, cəbərib gedəndən sonra sizin meydinizin üz üzərində belə bu xalq sizdən heyf çıxmasının işgəncə verəcək sizə. Bax İlham Əliyev Mehrman Əliyeva eləcə də quldur rejim. Çaqqar məmurlar İlham Əliyev və onun 40 quldur dəstəsi. Sizi bax bundan da betər işgəncə gözləyir. Odur ki, radd olun, çıxın gedin, istefa verin, yoxsa sizi betər, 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 betər. İndi İlham Əliyevdən sonra Mehrman Əliyeva hakimiyyətə gəlməsiz. Bu belə olmayacaq. Xalq bizdə də mən inanıram və inanıram. Ümid eləmirəm. İnanıram ki, bu tezliklə bizim ölkədə olacaq. Xalq ayağa qalxacaq. Ordu, polis xalqın tərəfinə keçsək və bu oğru illərdir İlham Əliyev rejimi xalqımıza zülm verir, ölkəmizin sərvətini talan eləyir, eyni Çalçevski kimi. Bir qrup quldur dəstə ölkə sərvətini tana eləyir. Bax, bunların hamısının xalq ayağa qalxıb cavabını verəcək tezliklə.